Salam. Bugünkü dərsimiz adverbs, yəni zərf bölməsidir. Zərf bölməsinin testlərinə baxırıq. 1-ci suala baxaq. Zərf və sifətlər kimi eynidir, bir neçə fərqi var. Onları testlə izah etdicə deyəcəm. 1-ci suala baxaq. 1-ci sualda zərf var deyə müqayisə dərəcəsi götürməliyik və tək hecəli olduğuna görə şəkilsi ilə düzəlməlidir deyə A variantı düzdür. 2-ci sualda elite müqayisə dərəcəsi olduğuna görə, burada müqayisə dərəcəsi C variantı düzdür. 3-cü sualı burada bu şəkildə işləyə bilərik, göstərici yoxdur. Amma biz burada necə edə bilərik? Variantların düzgün yazılışına baxaraq. B variantında monstan est olmaz deyə səhvdir. D variantında maç müqayisə dərəcəsində işlənər deyə olmaz. C variantında biz burada Hərəkət olduğu üçün article işlədə bilmərik, çünki burada zərfdir. Hərəkət var deyə zərf götürməliyik. Morla da er olmaz, cavabımız qalır A variantı. 4-cü sualda of all var deyə üstünlük dərəcəsi götürməliyik. Burada da A variantı düzdür. Zərf də üstünlük dərəcəsində z artikla qəbul eləmir. 5-ci sualda veri adi dərəcə olduğuna görə biz burada adi dərəcə baxsa bir də nə b variantındadır. Demək cavabımız 5də b variantıdır. 6-cı sualda zəm var deyə müqayisə dərəcəsi götürməliyik və bədi müqayisə dərəcəsi vorsultuna görə cavabımız c variantıdır. 7-ci sualda da zəm var deyə müqayisə götürməliyik. Variantlarda bir-dənə b variantı düzgün yazılıb. Digərləri gördüyümüz kimi səhv yazılıb. Bu şəkildə düzəlməz deyə cavabımız qalır b variantı. 8-ci sualda müqayisə dərəcəsi soruşur zəm var deyə müqayisə dərəcəsi götürməliyik. Variantlarda bu da burada. bir dənə D variantı düzdür. 9-cu sualda zəm var deyə müqayisə dərəcəsi götürməliyik. Cavablarda bir dənə müqayisə dərəcəsi burada B variantıdır. Fonetikdə çox izahı olduğuna görə bu da mornal düzəlməlidir. 10-cu sualda da zəm var deyə müqayisə dərəcəsi götürsək, baxsaq ki, bir dənə variantda B variantı düzgün yazılıb. Digər variantlar, yəni zənə görə orada əsas olmaz, çünki bizdə müqayisə dərəcəsi istəyir deyə B variantı düzdür. 11-ci sualda da which of görsək, yəni burada, dərəcəsi burada Bu sualda, vardır, üstünlük dərəcəsi götürməliyik. Cavabımız qalıb burada bir də nə E variantı. Bu da tək yecə olduğuna görə şəkilçi ilə düzəlməlidir. Başqa variantlar səhvdir. 12-ci sualda of all var deyə üstünlük dərəcəsi götürməliyik. Cavabımızda üstünlük dərəcəsi D variantıdır. Cavabımız D variantı. 13-cü sualda zəm var deyə müqayisə dərəcəsi götürməliyik. Variantlara baxsa müqayisə dərəcəsi burada C variantı düzgün yazılıb. Təkliçə olduğuna görə morla düzəlməz, yəni şəkilçilə düzəlməlidir. 14-cü sualda of all var deyə üstünlük dərəcəsi götürməliyik. Variantlarda üstünlük dərəcəsi olaraq bir dənə E variantı düzgün yazılıb. 15-ci sualda zəm var deyə müqayisə dərəcəsi götürməliyik. Variantlarda bir dənə E variantı düzgündür. Digər variantlar Yəni uyğunçu sualda zəm var deyə müqayisə dərəcəsi götürməliyik. Badly, yəni müqayisə dərəcəsi deyil deyə səhvdir A variantına çıxırıq çünki kökündən dəyişir. Morla better olmaz. Bad adi dərəcədədir. Worse üstünlük dərəcəsində yerdə qalır bir dənə E variantı. Maçda müqayisə dərəcəsi işlənə bilər deyə cavabımız düzdür. Bu 7-ci sualda dərəcə göstəricisi yoxdur. Bunu necə edə bilərik? Düzgün yazılışa baxaraq A variantında mostan, yəni bu əgər üstünlük dərəcəsi olsaydı haliyəti olardı. Demək, ki, səhv yazılıb. A variantı səhvdir. B variantında morlaner olmaz, yəni bu olsaydı götürə bilərdik. C variantında yenə e ilə mostan est olmaz. D variantı düzgün variantdır. E variantında morlaner olmaz. Deməli cavabımız bidənə burada düzgün olaraq D variantı qalıb. 18-ci sualda of ol var da üstünlük dərəcəsi götürməliyik. Variantlara baxsaq, ikinci tərəflə baxsaq Morlan fəst olmaz, çünki bizə üstünlük dərəcəsi lazımdır. B variantda fəst səhvdir, çıxırıq. C variantını saxlayırıq. D variantında eynən, yəni üstünlük dərəcəsi deyildə çıxırıq. Bir də E variantı saxlaya bilərik. Birinci, sonra əndə görə iki tərəfdə eyni dərəcə olmalıdır deyə baxsaq bir də nə C variantı düzgündür. Çağımız C variantı qalır. E variantı nə olmaz? Çünki mostanda S olmaz, yəni səhv yazılıb. Yəni məsələn burdakı kimi olsaydı, yəni düzgün olarardı. 19-cu sualda da zəm var deyə müqayisə dərəcəsini götürməliyik. Variantlara baxsaq, müqayisə dərəcəsi olaraq bir də nə D variantı düzgün yazılıb. 20-ci sualda da zəm var deyə müqayisə dərəcəsini götürməliyik. Cavabımız da bir də nə C variantı düzgün variantdır. Biz mix seçicisizə baxırıq. Yəni burada qarışıq suallardır. Yəni ya zərf ya da sifətin dərəcəsini soruşur. 1-ci suala baxaq. Sualda soruşur ki, cümlədə ya əd sifətin ya da zərfinin dərəcəsini, düzgün dərəcəsini tapaq. 1-ci suala baxsaq görərik ki, burada göstərilmiş əs əsdir, adi dərəcə lazımdır. Və bizə tapacağıq ki, burada yəni sifət götürməliyikmi, yoxsa zərfmi götürməliyik? Cümlədə baxsaq ki, sözə burada hərəkət olduğuna görə, fel olduğuna görə biz burada zərf götürməliyik. Variant olaraq baxsaq, adi dərəcə götürsək, bir də nə düzgün variant A variantına uyğun gəlir. 2-ci sualda zəm var deyə müqayisə dərəcəsi götürməliyik. Variantlara baxsa 1C bir də E variantı uyğun gələ bilər və biz burada ya sifəti götürməliyik ya da zərfi götürməliyik. Cümləyə baxsaq görərik ki, burada hərəkətdən söhbət gedir, yəni fel var deyə biz burada zərf götürməliyik, yəni E variantını. 3-cü sualda əs-əs var deyə adi dərəcə götürməliyik. Variantlara baxsa 1C bir də E variantı qalır və baxsaq görərik ki, burada hərəkətdən söhbət gedir, deyə, yəni feldən danışır deyə biz burada zərf götürməliyik, yəni C variantını. 4-cü sualda zəm var deyə müqayisə dərəcəsi götürməliyik. Variantlara baxsaq, düzgün olaraq 1A variantı, bir də B variantı qala bilər və baxsaq görək ki, burada feildən danışır deyə, hərəkət var deyə biz burdan, yəni zərfi götürməliyik, zərfi müqayisə dərəcəsini götürməliyik. Çağımız qalır burada A variantı. 2-ci sualda Hərəkət var deyə, fel var deyə biz burada zərf götürməliyik. Variantlara baxsaq görərik ki, bir dənə B variantı düzgündür. Vel, well, yəni zərftir. Digərləri sifətdir. D variantında moruqmasaydı bunu düzgün götürə bilərdik. 6-cı suala baxsaq, inaf var, adi dərəcə götürməliyik. Demək, burada D variantını çıxırıq. Daha sonra burada tubinin forması. Dedi ki, tubinin formasından sonra sifət götürməliyik. Zərflərə çıxırıq. Senə yevaya da çıxır. Həmçinin D variantı çıxmışdıq. A və B variantı qalır. Daha sonra kimsə zərf var deyə müqayisə dərəcəsi götürsək, cavabımız burada A variantı uyğun gəlir. Demək cavabımız A variantıdır. 7-ci sualda felt dediyim o hərəkətsiz feillərin içərisindədir. Yəni bunlardan sonra zərf yox, sifət götürməliyik. Demək A və B variantını çıxırıq və digər variantlara baxaq, 2-ci səfərə baxaq. 2-ci səfərdə hərəkət olduğuna görə, yəni burada feil var deyə biz burada zərf götürməliyik. Baxsaq variantlarda zərf ola. Bir də nə E variantımız düzgündür. İkinci sualda, ikinci də baxsaq görərik ki, burada o fol var deyə sintaksis olur. Sintaksis düzgün yazılan A və B variantıdır. Yəni digər variantlar səhv yazılıb. Həmçinin near adi dərəcəli C variantında. Və birincinə baxırıq. Birincisində mənaya baxmaq lazımdır. Tərcümədə deyir ki, mənim ən az vaxtımı aparır deyə və çünki mən ən yaxın yaşayırdım deyəcəyimiz B variantı uyğun gəlir. A variantı məna ilə uyğun gəlmir. Bu sualda zəmf var deyə müqayisə dərəcəsi götürməliyik və həmçinin əvvəlki dərslə demişdim ki, work hard olar, hardi olmaz deyə A və B variantlarını çıxırıq, həmçinin E variantını da çıxırıq. C və D variantı qalır. Daha sonra ikinci sərvdə isim olmadığına görə E artiklını götürə bilmərik, amma üstünlük dərəcəsində zebst, yəni bu şəkildə sifəti götürə bilərik. 10-cu sualda Zəm var deyə müqayisə dərəcəsi götürməliyik. Variantlarda a variantında çıxır müqayisə dərəcəsi deyil, c variantında çıxırıq. Yerdə qalır b, dördə e variantı. Daha sonra ikinci səhifəyə baxsaq görərək ikinci səhvdə isim var deyə qarşısında artikl olmalıdır və variantlarda bir də nə d variantında artikl var deyəcəyimiz elə d variantıdır. 11-ci sualda zəm var deyə müqayisə dərəcəsi götürməliyik. Müqayisə dərəcəsi variantlara baxsa bir də nə c variantı da düzdür. Yəni e variantda morlan bu şəkildə olmaz. Yəni ölüy morlan düzəlməz. Çağımız qalır C variantı. 12-ci sual maraqlı sualdır. Burada look görünmək mənasıdır. Yəni hərəkət deyil. Yəni hərəkətsiz feillərin içərisindədir. Əgər sözünüyünlə olsaydı, o zaman burada zərf götürə bilərdik. Yəni burada hərəkət yoxdur deyə biz burada sifət götürməliyik. Variantlara baxsaq, yenə yəni, bu LY hamsi LY-nə düzəlib və köklərinə baxmaq lazımdır. A variantında, həmçinin B, C bir də D variantında köklərində sifət olduğuna görə bunlar zərfdir. Çünki dedik ki, zərflər, yəni sifətə elvay şəxsi artırmaqla düzəlir. Amma E variantında kökündə feyl var deyə buna elvay artılıb olub sifət. Yəni cavabımız 12-də E variantıdır. 1-ci sualda simesliyin köklərinin içərisindədir deyə biz burada, yəni hərəkət yoxdur deyə burada qoxu mənasındadır deyə sifət götürməliyik. Və yenə 12-ci sualla kimi baxsaq, digərləri zərftir, yəni bir dənə burada sifat olaraq C variantı düzdür. An usual götürə bilərik. 14-cu sualda testdə link verbs deyə biz burada, yəni hərəkət yoxdur, yəni burada dad vermək mənasındadır deyə sifət götürməliyik. Əgər dadına baxmaq mənasında olsaydı zərf götürə bilərdik. Və sifət olaraq variantlarda 2, 3 qalır, yəni cavab olaraq C variantı düzdür. 15-ci sual, "tubinin formasıdır" deyə biz burada zərf götürə bilmərik. Çünki hərəkətsiz feldir və veridə adi dərəcə olduğuna görə A və B variantını saxlayırıq. Daha sonra burada hərəkət olduğuna görə biz burada zərf götürməliyik. Həmçinin cümlədə zərf var deyə müqayisə ifadəsi olmalıdı. Cavabımız qalır, demə B variantı. 16-cı sualda həm hərəkətsiz feilləri, həm də link verbs-ləri soruşur deyə biz burada bunların düzgün yazılışına qoyub, baxmalıyıq. Məsələn burada rose var, tipinin formasıdır. Yəni burada sifət gəlibdir, düzdür? Smart burada yəni qoxu vermək mənasındadır deyə biz burada zərf götürə bilmərik. İkinci variantlardan çıxırıq. Daha sonra look burada yəni hərəkətsizdir, görünmək mənasındadır deyə happy düzgün yazılıb, üçü saxlayırıq. 4-cü sualda görünmək mənasındadır deyə hərəkət deyil deyə Burda zərf yox, sifət olmalı idi. Demək cavabımız A variantı qalır, yəni 1 3. 7-ci sualda da hərəkət mənasında deyil, deyə biz burada sifət götürməliyik. Burda görünmək, burada dad vermək mənasındadır, deyə B variantı düzgündür. Yəni burada digərlə variantlarda baxsaq, zərflər işləb deyə bunları çıxırıq, cavabımız qalır bir də nə B variantı. 18-ci sualda demişdi ki, "Walkran hard olur, hard, hardi olmaz", deyə Cavabımız burada C və D variantı saxlaya bilərik. Daha sonra burada E artiklı var deyə üstünlük dərəcəsini götürə bilmərik. Cavabımız qalır D variantı. 19-cu sualda veri adi dərəcə olduğuna görə biz burada adi dərəcəyə götürməliyik. B variantını çıxırıq. Və tuqnin forması hərəkətsiz feillərdə olduğu üçün biz burada zərf yox, sifət götürməliyik. Variantlara baxsaq A və E variantı hələ ki saxlayırıq. Daha sonra kesədə fel olduğuna görə sifət yox, zərf götürməli olduğumuz üçün cavabımız qalar E variantı. Bu qədər sifət və zərf in testinizə hə inşallah hər birinizə kömək edəyər. Təşəkkür edirəm hər birinizə. Uğurlar arzulayaram.